Bugünün nağılım müqəvva və sərçə. Tək tənhayam. Bütün günü bu böyük tarlanın ortasında sağa sola fırlanıram deyə müqəvva köks ötürdü. Bəlkə sağa sola fırlandığım üçün heyvanlar səni insan sanıb yanına gəlmirlər. Müqəvva təəccüblə arxaya baxdı. İlk dəfə idi ki, kimsə onunla danışırdı. Sən kimsən? Deyə həyəcanla soruşdu. Bu bala sərçə idi. Müqəvvadan bir iki addım geridə xırda qəhvə gözləri ilə ona baxırdı. Mən sərçəyəm, bax balaca sərçə. Yəni hələ böyüməmişəm. Amma uçmağı bacarıram. Bunu mənə anam öyrədib. Mənim də işim tarlam qorumaqdır, dedi müqəvva. İnsanlar burada meyvə tərəvəz yetişdirir. Qarğalar da gəlib onları yemək istəyir. Əgər mən burada olmasam, qarğalar tarlada bir dənə də toxum şiril qoymazlar. Yəqin ki, işim çox məsuliyyətlidir. Bəs sənin dostların hardadır? Mənim heç bir dənə də olsa dostum yoxdur. Hamı məndən qorxur. Halbuki mənim heç kimə bir zərərim toxunmur. Sən çox ürəyi yumuşaqsan. Gəl səninlə dost olaq. Mən birazdan məktəbə gedəcəm. Məktəbdə öyrəndiklərimi gəlib sənə də danışaram. Yaxşı, amma gələndə başqa sərçələr də gətirərsən. Əlbəttə gətirərəm. Biz deyəsən yaxşı dost olacağıq. Mənim haqqımda belə düşündüyünə görə çox sevindim. Mən də çox şeylər bilirəm. Onları sənə öyrədərəm. Bura tez-tez insanlar gəlir. Tarlada işləyəndən sonra bir-birləri ilə söhbət edirlər. Onlardan çox şey öyrənmişəm. Onlar şirin-şirin söhbət edirlər. Bu vaxt yağış çisələyir. Bu vaxt yağış çisələyir, bir tərəfdən də günəş gülümsəyirdi. Müqəvva həyəcanla sərçəyə dedi. Bax, birazdan göy qurşağı çıxacaq. Göy qurşağı nədir? O sərçə yemir ki, müqəvva gülümsədi. Qorxma, qorxma, göy qurşağı sərçə yemir. O göydə olur, istəsə də səni yeyə bilməz. Bax, buna sevindim. Axı, mən balacayam, hələ məktəbə gedirəm. Bu əsnada göy üzündə böyük göy qurşağı göründü. Müqəvva həyəcanla sərçəyə dedi. Göy qurşağına bax, gör nə boydadır. Sərçə başını yuxarı qaldırdı. Bu mənzərə qarşısında balaca gözlərinə təəccüb və heyranlıq hissi qondu. Aman Allah, ömrümdə birinci dəfədir ki, göy qurşağı görürəm. Necə də gözəldir, rəngbərəngdir. Görəsən, göy qurşağı niyə həmişə görünmür? Niyə görünmür, görəsən, uşaqlar həmişə? Göy qurşağı ancaq yağış yağandan sonra günəş çıxanda olur. Yaxşı ki, gəlmişəm. Yoxsa göy qurşağının nə olduğunu bilməyəcəydim. Müqəvva sərçəyə nəsə öyrətdiyi üçün çox sevindi. Buna çox sevindim, balaca dostum. Yaxşı ki, səninlə söhbətləşdik. Mənim də bir dostum oldu. Mənim çoxlu dostlarım var. Gələn dəfə onları da gətirərəm. Ancaq indidən deyim ki, biz bir yerdə olanda çox danışırıq. Ha. Sonra demək ki, səsküydən başım ağrıyır. Tək ki, siz gəlin, çox sevinərəm. Yaxşı, onda xeyrə qarşı. Mən getdim. Anam nigaran qalmasın, deyib balaca sərçə yuvasına doğru uçdu. Müqəvva sərçə uçub gözdən itənə qədər təzə dostunun arxasıca baxdı. Balaca sərçə onun çox xoşuna gəlmişdi. Artıq onun da bir dostu var idi. Bugünlük bu qədər. Göydən neçə alma düşdü? 3. 3 yoxsa? Neçə nəfər? 6. 6 yoxsa 5? 5 niyə? 5 niyə? Neçə nəfər? 1, 2, 3, 4. Bəs ata, bəs Musa. Hə. Hə, və pişiyimiz də var axı. 6. Amma pişiyi alma yemir. Okey, göydən 5 alma düşdü. Biri mənim, biri atanın, biri Asifin, biri Turayın, biri də Musabın. Bir də pişiyi. Pişiyisə alma yemir.